Salam, hörmətli izləyicilər. Belə bir ev təklif etmək istəyirəm sizdən. Masazırda, Araz marketin arxasında böyük bir evdir. Belə bir həyəti var, balaca bir həyəti var. Evə daxil oluruq. Göründüyü kimi sol tərəfimizdə ikinci mərtəbəyə qalxan pilləkəndir. İkinci mərtəbə. İkinci mərtəbənin aşağısında belə bir otağımız. Qalxırıq ikinci mərtəbəyə. Göründüyü kimi belə bir otağımız, ikinci mərtəbə. Düzdür, hələ tam hazır deyil, amma belə yaşamaq üçün əlverişlidir, mümkündür. Pəncərəsi, remontu tamdır, amma o mümkün olan bir şey. Yəni, daxil zala. Zalın baş tərəfidir, böyük zaldır, 35 kvadratdır, hardasa 35-40 kvadratdır. Zalın ayaq tərəfi, belə deyim, yəni böyük bir zaldır. Daxil olunuq kuxnyaya. Belə kuxnyaya daxil olduq. Gözəl pəncərəsi, girəcəyi buradan və kombisi, evin isitmə sistemi kombidir. Göründüyü kimi belə bir qapı ilə düzəlib. Daxil oluruq, bu da kombisidir, kladovka deyirlər rus dilində, belə deyim də. Girəcək və hamam sanuzeli. Göründüyü kimi hamam sanuzeli. Baxın, hər bir şey düzdür, hamam da biraz istəyir, amma belə yüngül xərclər lazımdır. Belə bir pəncərə, duşu, hər bir şeyi var.